Tanınmış jurnalist Sərxan Kamallı həyatını itirib. Qafqaz Info xəbər verir ki, bu barədə onun iş yoldaşları məlumat yayıb. Bildirilib ki, ötən gün insult keçirən və komatoz halında Xətai tibb mərkəzinə yerləşdirilən jurnalist dünyasını dəyişib. Məlumat üçün qeyd edək ki, Sərxan Kamallı jurnalistika fəaliyyətinə 2008-ci ildə AINES-də başlayıb. Onun son iş yeri isə Baku TV-də redaktor vəzifəsi olub. Təbib jurnalist Sərxan Kamallının vəfatı ilə bağlı məlumat yayıb. Qurumdan bildirilib ki, 1983-cü il təvəllüdlü Sərxan Kamallı 16.06.2024-cü il tarixində saat 06.25-də insult səbəbilə Xətai tibb mərkəzinin reanimasiya və intensiv terapiya şöbəsinə yerləşdirilib. Həkimlərin səylərinə və çoxsaylı tibbi müdaxilələrə baxmayaraq 17.06.2024-cü il saat 07.15-də beyin daxili qansızma, sol tərəfli hemiplegiya, baş beyin ödəmi, ağciyər ödəmi səbəbindən dünyasını dəyişib.